Salam əziz izləyicilər, əziz dostlar, hər vaxtınız xeyir olsun. Bugün 11 sentyabr bazar günüdür, mən Qazipaşadayam. Bugün sizə Qazipaşa çimərliyini göstərməyə qərar aldım. Çünki bu çimərlik çox gözəldir. Bura hal-hazırda dayandığım yer Qazipaşa çimərliyinin park yeridir. Buradakı maşınların nömrələrinə fikir versək, Ukrayna, Rusiya, Qazaxıstan və digər ölkələr. Ancaq xarici nömrəli maşınlardır. Alanya'dan, Mahmudlardan bura gəlirlər. Çünki burada çox gözəl bir restoran var, çox dadlı yeməkləri var və çox mənzərəli, səviyyəli bir çimərlik var ki, bura yəni uzaq yolu gəlməyə dəyər. O yolu qət eləməyə dəyər. Bu yeri əslində mən sizə qışda Qazipaşa haqqında silsilə videolar çəkdiyim zaman buranı göstərmişdim. O zaman təbii ki, qış olduğuna görə burada heç kəs yox idi. İndi tam fərqli bir hava var burada. Çoxlu adam var. Bu mağaranı da sizə göstərmişdim. Bura yəni çox mənzərəli, görməli yerdi. Mağara, sıldırım qaya və sıldırım qayanın aşağısında belə Qızılin restoranı və çimərlik. Çox maraqlı yerdi. Bu çimərliyə mən ilk dəfə gəlirəm. Yəni dənizdə çimmək üçün ilk dəfə gəlirəm. Belə bir neçə dəfə gəlib burada oturmuşuq. Yeməkləri yenə qeyd edim. Çox dadlıdır. İndi mağaranın içinə girməyəcəm. Ehtiyac yoxdur. Oranı göstərmişəm. Əvvəlki videolarda baxarsınız. Burada bax yazılıb Qızılin. Restoran da oradan da çox gözəl xidmət, çox gözəl yeməklər var. Hal-hazırda bura tam dolub. Aşağıda çimərlikdir. Göstərəcəm indi sizə. O tərəfdə çox gözəl mənzərə var. İnsanları narahat eləməmək üçün buradan tez keçəcəm. Burada oturursunuz tam dənizə baxa-baxa. İstirahat edirsiniz, yemək yiyirsiniz. İndi biraz aşağıya doğru düşək. Qazipaşa çimərliyi çox gözəldir. Bir şeyi vurğulayım. Qazipaşa Koretta tısbağalarının Koretta tısbağaları nəsli kəsilmək üzrə olan nadir tısbağalardır. Koretta tısbağalarının yumurta qoyduğu sahillərdən biridir. Nadir sahillərdən biridir ki, ilin müəyyən dövrlərində onlar sahilə gəlirlər və burada yumurta qoyurlar. Bura isə Qazipaşa çimərliyidir. Bu restoranda gəlib istirahat etsəniz, otursanız, yemək yesəniz, burada olan şezlonglar, şəmsiyələr hamısını pulsuz istifadə edə bilirsiniz. Burada soyunub geyinmə otaqları, duş kabinləri var. Yəni bugün bazar günü olduğuna görə həm də adam çoxdur. Ümumiyyətcə bura həmişə çox adam gəlir. Qayalar isə burada çox gözəl, məsələn, mənzərə var, fotosesiya. İndi mən birazdan oraya yaxınlaşıb, oradan da görüntü göstərəcəm sizə. Baxın, əziz tamaşaçılar, necə gözəldir bura. İstədiyiniz vaxt gəlib buralarda otura bilərsiniz, istirahat edə bilərsiniz. Bu təbiətin ən gözəl, nadir yerlərindən biridir. Dağlar. Bu tərəfdə də dəniz, çimərlik. Qazipaşa çimərliyinin tam sonudur bura. Qutaracağında, yəni buradan o tərəfə yer yoxdur. Digər tərəfə isə haradasa dəniz, yəni çimərlik 2 kilometr uzanır. Bura giriş də o tərəfdəndir. Orada bir neçə dənə otel də var. Amma yenə də ən gözəl yer bura olduğuna görə insanlar bura üstünlük verirlər və bura gəlirlər. Çox maraqlı, qəşəng bir yer. Belə əziz tamaşaçılar, bununla da sizinlə sağollaşaq. İnşallah xoş istirahətlər sizə. Gələn videolarda görüşənə dək. Sağ olun, var olun.